Qardaş ölkə, bir millət, iki dövlət. Azərbaycan və Türkiyə münasibətləri barədə deyilən bu ifadələr yalnız sözdə deyil, əməllərdə də özünü ispatlayır. Siyasi arenada hər zaman bir-birinin yanında olan iki ölkə, idman meydançalarında da qardaşlıqdan əskik olmur. Yarışlarda bir-birinə rəqib olan Türkiyə və Azərbaycan təmsilçiləri qalibin kimliyindən asılı olmayaraq arenanı qardaş qismində tərk edirlər. Bundan başqa, apreldə İrəvanda keçirilən ağır atletik üzrə Avropa çempionatında da Türkiyə təmsilçiləri milli komandamıza dəstəyini əsirgəməyib. Belə ki, seçməmizin üzvləri açılış mərasimində bayrağımızın yandırılmasına etiraz olaraq yarışda iştirakdan imtina ediblər və Bakıya geri qayıdıblar. Sözü gedən turnirdə müvafiq olaraq qızıl və gümüş medala layiq görülən Cansu Bektaşla Qamizə Altun qazandıqları qələbələrini Azərbaycana həsr ediblər. Azeri kardeşlerim için aldım bunu. Onlara armağan edeyim. Onlara selam olsun. Sizi çok seviyoruz. Yanınızdayız. Bunun ardınca isə Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Bakıya səfər edən Türkiyə təmsilçiləri ilə görüşüblər. Bu münasibətlər idmanın şahı sayılan futboldan da yan keçməyib. Əbəs yerə deyil ki, komandalarımızın üz-üzə gəldikləri qarşılaşmalar qardaşlıq görüşü adlandırılır. Bu həm rəsmi, həm də yoldaşlıq maçları üçün keçərlidir. Türkiyədə baş verən zəlzələdən əziyyət çəkənlərə dəstək məqsədi ilə iki ölkənin klubları arasında xeyriyyə qarşılaşmaları təşkil olunub. Qardaşlıq oyunlarında əvvəlcə Qarabağla Qalatasaray, ardınca Sabahla Beşiktaş kollektivləri paytaxtımızda görüşüblər. Bakı Olimpiya stadionunda reallaşan köhlən atlarla aslanların görüşü azarkeşlərin böyük marağına səbəb olub. Belə ki, 68 minlik tamaşaçı tutumuna malik arena demək olar ki, dolmuşdu. Tofiq Bəhrumov adına Respublika stadionunda keçirilən Sabah Beşiktaş maçı barədə də eyni fikri bildirmək olar. Bu isə onu bir daha sübut edir ki, Azərbaycan-Türkiyə dostluğu tək siyasi deyil, idman arenalarında da sarsılmaz və möhkəmdir.